Gəncə Şəhər Gənclər Vidman Baş İdarəsinin təşkilatçılığı Ombudsman Gəncə Regional Mərkəzinin dəstəyi ilə 20 yanvar faciəsinin 30-cu il dönümünə həsr olunan Qan Yaddaşımız adlı maarifləndirici tədbir təşkil olunub. Hər il qanlı yanvar faciəsinin il dönümünün Respublikamızda və dünyanın müxtəlif ölkələrində həmvətənlərimiz tərəfindən ürək ağrısı ilə qeyd olunduğuna diqqət çəkilib. Bununla yanaşı, 20 yanvar hadisələrinin xalqımızın qəhrəmanlıq tarixində əhəmiyyətli yer tutduğu dilə gətirilib. Tədbirdə erməni təcavüzkarlarının törətdikləri vəhşiliklərin yaddaşlardan heç zaman silinməyəcəyinə, Azərbaycan xalqına qarşı soyqırımı, bəşəriyyətə, insanlığa qarşı törətdikləri qanlı cinayətlər pislənilib. Tarixi həqiqətlərin dünya ictimaiyyətinə çatdırılması istiqamətində gənclərin rolu xüsusi vurğulanıb. Ümumiyyətcə, yəni bizdə tədbirdə iştirak edən kontingent gənclərdir. Həm ali təhsil, həm orta ixtisas təhsil müəssisələrinin tələbələri və digər gənclər də iştirak edir. Əsas məqsədimiz bu 20 yanvar qəhrəmanlıq sanlaması olan 20 yanvar hadisələri haqqında gənclərimizə məlumat vermək, bu sahədə onları maarifləndirməkdir.